uşağı boynumda aparıram məktəbə. Bax, bu da bunun sumkası. 1-2 kilometr yolu uşağı boynumda aparıram. Səbəb odur ki, Sabirabad rayonunun ondan çox kəndinin yollarının püskündə olmasıdır. Ölkə başçısının sərəncamı ilə 2015-ci ildə istifadəyə verilmiş Sabirabad rayonunun 10 kəndini birləşdirən nəqliyyat yolu yararsız haldadır. Sakinlərdən biri uşaqları məktəbə aparmaq üçün hər gün bir neçə dəfə bu palçıqlı yolu getməli olduqlarını deyirlər. Problemi şikayətçinin özündən eşidək. Salam, mən buradan bir müraciət eləyəcəm. Görürsünüz ki, bax, uşağı boynumda aparıram məktəbə. Bax, bu da bunun sumkası. 1-2 kilometr yolu uşağı boynumda aparıram. Səbəb odur ki, Sabirabad rayonunun ondan çox kəndinin yollarının püskündə olmasıdır. Neyinəyək? Bax, kimə nə qədər demək olar? Nə qədər müraciət eləmələr? Yol nədir? 5-6 yaşında uşaq, baxın, bu yolla necə geçsin? Necə geçsin? Mən deyirəm ki, bu rayonda vətəndaşların probleminə baxmırlar. Məmur baxmır. 2015-ci ildə ölkə başçısı tərəfindən çox sağ olsun, cənab prezident, cəmaata, xalqa pul ayırdı ki, gedin, bax, bu yolu çəkin. 10 dənə kəndi yolun elə çəkdilər ki, bir ildən artıq gedmədi. Bax, bu da nəticəsi. Hələ də o yolu düzəltmirlər. İldə vətəndaşlar bu yolundan zülümlə uşaqları məlum. Kamaz gedə bilməyən yolu mən sual verirəm buradan. Bax, rayon icra məmurlarına. 2015-ci ildə qara cipləri minib dalbadal gəlib gedirdiniz. Gəlin, bu yolu düzəldin də. Kamaz gedə bilməyən yolu 7-8 yaşında uşaq necə geçsin məktəbə? Bax, niyə? Nə iş görürsünüz? Bax, bu nə iş görürsünüz? Niyə gedib deyirsiniz ki, rayonda, kətlərdə hər şey öz qaydasındadır? Siz buna problem demirsiniz. Bu nədir? Bu problem deyildir. Mən sizin öz uşaqlarınız bu yolla gedər. Niyə bu problemi, bu zülümü cəmaata eləyirsiniz? 10 dənə kəndi, ən az 10 dənə kəndi bu zülümə qoyulmuşsunuz. Vətəndaşlar, ərizə yazırlar, müraciətlər eləyirlər. Rayon rəhbəri baxmayandan sonrasına adiyyəti qurum niyə baxmalıdır? Niyə baxmırlar? Adiyyəti qurumlar hara baxır? Hamısı deyir ki, lazım olsa icra baxar, ya icra mavini baxar. 2015-ci ildə baxın, çəkilən yola fikir verin. 2015-ci ildə. Çünki keyfiyyətsiz çəkilən yol belə olmalıdır. Niyə cəmat? Baxın, ayağımda botu, safıq. Körfü uşağımı məktəbə aparıram. Hər gün 2 dəfə oraya gedirəm, 2 dəfə bəri gedirəm. Bu yolla uşaq məktəbə gedər. Dəfələrlə müraciətlər olunur, şikayət olunur. Bu onun üstünə atır, onun üstünə atır. Baxan yoxdur. Baxmırlar, baxmaq da istəmirlər. Amma sabahları ölkə başçısı fərman versin, büdcədən bu layihəyə salınsın, pul ayırsın. İndi hamısı minəcək qara cipləri, xarici maşınları düşəcəklər. Oradan ora, oradan bura. Sonra da axırda deyəcəklər ki, təmir elədik, qırradıq, nə bilim, 4 S-lə nə vardıq, nə bilim, belə, bağ belə. Hamısı boşdur, yalandır. Yalan məlumatlar verirlər. Baxın. Mən üzümü tutub buradan Sabirabad rayonu deputatı Ramin Məmmədova müraciət edirəm. Ramin müəllim, artıq bir ildir bu problemi sizə demişdim. Bir ildən çoxdur ki, bax, cəmaat belə zülüm çəkir. Məktəb uşaqları gəlib gedə bilmir. Xahiş edirik, özünüz bu işlə məşğul olun.